Günaydın dostlar. Gele gele geze geze gəlib çıxmışıq Əmircan kəndinə. Bəli, Əmircandayıq, Səfər Bəhluzadənin doğma diyarında. Bu gün də bir blogger ailəsinin qonağı olacağıq ki, sosial şəbəkələrdə, Instagramda xüsusilə Rufibo adı ilə tanınan cütlüyün qonağıyıq. Bu gün burada nələr olacaq? Kiminlə tanış olacağıq? Ailədə hansı xüsusiyyətlər önə çəkilmiş olacaq? Birazdan late breakfast-da görəcəksiniz. Və əlbəttə ki, unutmuruq Çokart şokoladlarının və eyni zamanda Beskop yağlarının sponsorluğu ilə layihəmiz start verdik. Telefon verəcəyəm burunda. Çoxdan da Əmircan kəndinə gəlməmişdim. Bu arada savab iş gördünüz. İlk öncə ondan başlayaq. Rufibonun anlamı nədir? Və baxdım dedim, burnu tutduqlar falan. Sirena da oxuyub balkon altında, yoxsa yox? Tezə adət. 2021-in oğlan evi, naz evi. Dönsəm hə İlham evi, bilmirəm İlham qız səsində danışır. Səni sevmək günahdırsan, ufanım. Mən səni sevərək bataram günah. Hoş gəlib, səfa gətirmişik. Özümüz özümüzə deyirik. Necəsiz? Buyurun. Çoxdan da Əmircan kəndinə gəlməmişdim. Bu arada savab iş gördünüz. Səttar Bəhluzadənin doğma diyarına gətirdiniz bizim. Bəli, hə. Mən bu Əmircanla tanışlığım Səttar Bəhluzadənin sayəsində olub. Vaxtı ilə onunla bağlı bir veriliş hazırlayırdım. O vaxtı gəlib Əmircanla qarış-qarış gəzmişdim. Bu bir sənə vaxt olmuşdu. Haradasa bir yalan deməsə bir 10-12 il öncə. O vaxtdan bu vaxta görüm Əmircanda təmir işləri gedir. Hələ də gedir. Gedir. Görəydi. Çünki gördüm təmir başlayıb. Ümid edirəm ki, bəli Əmircan Bakı kəndlərinin ümumiyyətlə vəziyyəti yaxşılaşdıracaq. Biz Bakılılar baxıb yalnız sevinirik ki, çünki Bakının özəyi məhz 32 kənddən ibarət olan kəndlərdir. Əmircan da o kəndlərdən biridir. Sorğa vermədim sizi. Keçək. Nə qəşəng evimiz var sizin. O, super. Ax siz demə siz bizi güdürdünüz burada. Mən elə ona baxıram ki, siz görsənmirdiniz. Maşın qabağında deyildim, o tərəfdə deyildim. Maşımızın qabağına bax qara pişik keçir. İnanırsan qara pişiyə yoxsa yox? Yox. Deyə də dayanıb biz qapın qabağı maşın. Amma bəs onunki uğuru gətirir o pişik. Mənə gətirir, ona görə dayanmır. Ona görə gəl dayanı be orada. Gitarı kim ifa eləyir? Buyun olacaq ifa. Afa. Bəh, bəh, bəh. Onun ifanə dizlərim mənə. Niyə? Axşamlar olurum şəhər çatmağı ifa bulmaq üçün eləməyə. Aha. İstəyirəm o da yatmaq istəyir, gizlədirək, hizmətli qoy yatmaq. Qoy yatım ifa eləməyəsin. Aparaq bunu özümüzə yuxarı. Bugün İbrahim bizə söz verib ki, bu arada gəlin ilk öncə ondan başlayıq. Rufibonun anlamı nədir? Rufanənin Rufu, İbrahimin İbosu. Birləşərək Rufibo, İbrahimlə Rufanənin ortaq bir nöqtəsini əmələ gətirib. Rufanə xanımı nə edir burada? Hazırlaşır. Rufanə xanım, nə deyir tükən ki, nə yapıyorsunuz burada? Gəlmiyorlar yanınıza. Bəh, Rufanə xanımı nə gözəl mətbəxi var. Gözəl, həqiqətən, çox sevirəm belə kreativ, cool mətbəxləri. Rahat, uyudlu, çox gözəl. Bir dənə mətbəximi özüm seçmişəm. Qalanlarına mısın? Anam. Mama. Allah analarımıza can sağlığı versin. Bu arada mətbəxin ideal olması həqiqətən də çox gözəldir. Rahat. İş düşdü necəsiz? Əlbizin duzu var. Var. Bugün yaxşı barədə pişirmişsiniz. Özünüz eləmişsiniz yoxsa? Bəli, özüm eləmişim. Özü pişirir. Bəli. Siz onda balamızı doşab çıxıb ha. Yəni bilirsiniz xəbəriniz var. Elə çıxdı. Bax, görəcəyəm. Həqiqətən də mətbəx çox ideal bir mətbəxdir, mükəmməl bir mətbəx. Neçə müddət artıq burada yaşayırsınız? 6 aydır. Tezə köçmüsünüz bura? Bəli. Bundan öncə hansı tərəfdə yaşayırdınız? Ərazində yaşayırdım. Bu Bakı kəndlərində bilirsiniz, nəyə görə soruşdum? Bakı kəndlərində, özüm də Bakı kəndində böyümüş biri kimi, burada şəhərdəki kimi deyil. Qonşular, duz üçün, çörək üçün nə vaxt getdin, qapını həmişə üzvə açacaqlar. Kimin də nəyəsə bir evdə olur, nəyəsə balaca bir şey ehtiyacı olur, mütləq bir-birini qonşuluğa gedir. Qonşuların aranız necədir? Qonşuluğa getməyi sevirsiniz? Yox, hələ. Hələ tanımırsınız. Tanımıram heç kimi hələ. Hələ gəlməyə bilə qonşuna ki, qızım, hardansan, haralısan? Yox, yox. Necə gəlməsən, nə vaxt gəlməsən, həyat yolaş, nə vaxt qurmusan? Yox, hələ gəlməyib. Biz Bakılılarda, qonşuların mütləq məlumatlı olmalıdır. Gəlirlər, prosta ki, mamalar gəlir, mamalar ilə. Amma mənim mamam yanına gəlir, gəlin necə çıxdı, necə çıxdı. Necə çıxdı, elə bir yumurtadır, açırsan o gəlin necə çıxdı. Qaynım da o bir evdə yaşayır, görür, həyətdə keyif var idi. Hə, qaynım da o bir evdə yaşayır, həmcə qaynamın yanına. Qonşu yolda. Siz öz Bakın arasınız? Mən Bərdəliyəm. Siz Bərdəliyəm. Bakılı sizsiniz onda. Bakılı babası Bərdədən qızalanda. Nə dedilər Bakılılar? Döşəb çıxdı yenə də. Yenə də? Ayşə, indi
deyəcəyəm yeri bazlığı ilə. Yəni yeri bazlıq deyə sadəcə deməm, başqalı insan öz yerisini görür, belə başqa cür olur da. Ona görə incimə, mən oğul adamıyam. Oğul adamı Bakıları yad qızsan bizə. Bitkə qalmış, yox heç olmasa biz. Bitkə, bir dəcə bir tək qalmış. Həqiqətən də biz birazıq da biraz. Çox ağır oldu. Nə olar sənin barmaqlar. Onda biz gedək qohumla danışaq, yad qızın bizim çay hazırlasın. Hazırlanmış amma. Vay vay, biz gəl evlərimizi dəyişək. Ən sevdiyim yer burası. Çox gözəl, həqiqətən də gözəl, təl. Çox maraqlı da fikirləşmişsiniz ha, ideal bir şey fikirləşmişsiniz. Super. Onu sıfırdan belə deyəcək, buradır, aşağıda, buradır, hamısını əmin düzəldir. Ustada atanla bir yerdə, yəni tək başına. Aha. Özləri. Bura yox idi, bax demək olar bura yox idi. Aşağı var idi, aşağıdan tutmuş buraya qədər hər şey. Orada uşaq otağı, burada qardırov. Oy, nə gözəl. Bu arada sizin üçün də hədiyyə gətirmişəm. Əsl Azərbaycan brendi, Çokartın çox dadlı, ləzzətli şokoladları var. 100% Azərbaycan brendidir və 100% kakao yağından, əsl kakao dənələrindən hazırlanmış bir şokoladdır ki, premium şokolad deyirik bunlara dostlar. Bəyənirsinizmi? Bəli. Kökəlməyə meyilli olan insanlara mən həmişə deyirəm, burada bütün şokoladlar. Bu bizi kökəlməyə qoymayacaq və mənim də ən çox sevdiyim, hətta üstünlük verdiyim şokoladlardan biridir. Nəyə görə? Çünki şokoladı çox sevirəm və kökəlmək istəmirəm. Ona görə şey deyirəm, bütündünü alın, darkını alın, dadın və kökəlməkdən də qorxmayın. Çünki içində kakao yağı var və daimi olaraq sizin üçün də çox dadlı və ləzzətli şokolad olacaq. Bunlar bizdən sizə, Çokartdan sizə hədiyyə. Gəlsən. Başın fırlanmır. İbrahim ilə necə tanış olmuşsunuz? Tanışlığımız biraz uzundur. Biraz uzundur. Biz məktəbdə elə bil ki, İbrahim oxuduğu məktəbə gedirdim mən imtahanlara. Elə tanış olmuşduq, amma birbirimizdən xoşumuz gəlmir. Bir məktəbdə oxumurdu? Yox, yox. Mən dövlət məktəbində oxuyurdum, İbrahim liseydə oxuyurdum. Mən də ora imtahanlara gedirdim. Onda İbrahim daha çox qızlara çox mühimdir uşaqlıq, ümumiyyətlə. İndi yox. İndi yox. İndi düzəltmişəm. Orası burası rəndələmişik. Ayşılamışım, düzəltmişim. Ondan sonra mən elə bir ki, zəngi liseydə oxuyurdum. Mən də Xəzər Üniversitetinə qəbul oldum orada. İbrahim də dostlarla görüşürdü, bir də qarşılaşırdı. Ona yenə də xoşum gəlmədi ki, qız bəz olmalı ilə. Ondan sonra TikTokda İbrahim'in videosu çıxdı da bağla. Sonra canlı açmışdı. Gedim canlısına, o da yazdı ki, sən falan kəsləmədin, hə falan kəsləmədin. Sonra danışmağa başladı. Demək, sevgi sosial şəbəkədən başladı desək, düzgün olur. Özə TikTokdan. Sevgi TikTokdan başladı. Yox, yalan. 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 Mən anladım nəyə görə gitara dərslərinə gedib. Yəni ki, bu seyirnada falan. Özü görürsən. Piyano ilə özünü bilirəm. Özü musiqi qulaq assa, sonra gedib piyanoda onu ifa edir. Bəs gitar çalmağı öyrədibsə, özü ifa edə bilər. Özü. Sulaxım var da sadəcə. İndi mən skripka bilirəm, skripka. Çal. Seyirnada oxuyub balkon altında, yoxsa yox? Yox, balkon altında. Oxumayıb onu. Amma evdə də. Bəs sual vaxtları gəlməyib ki, mən belə... Yox, mən süründürməyib. Yox. İncitməyib, zəmə? Yaxşı olur belə. O da bəlsin. Elə birinci dəfə görüşdü, 3 ay sonra ailəmiz tanış oldu. Sonra 5-6 ay sonra hərimiz, sonra nişanımız. Toyumuz da biraz uzandı karantinə görə. Biraz. Biraz. Bir il yarım falan uzandı. Belə qısa müddətə oğlanın halı olsun. Demə qızda bir dəqiqə baxır, necə, öyrək bizi necə, necə eləyək ki, bu oğlanı birdən-birə belə olsunlayaq ki, 3 ay içində üzüyü tapsın barmağımıza. O oğlan deyək ki, mən deyim də necə ola bilər. Bir oğlanı olsunlamaq üçün nə eləmək lazım? Sadəcə dürüst olmaq. Mən ufanədə ən sevdiyim şey dürüst olmaq. Bir də ki, məsələn, fikirləşmir ki, bu insana yalan desən, doğru desən, bu insan üzülər. Əgər onun xeyrinə etsə, deyəcək. Məndə var məsələsin ki, deyirəm ki, sən birdən pis olarsa, onun vecinə dövdü, qoy olsun, amma əsas bilsin ki, bu qızı... Yox, yox, mən deyim, yox, yəni onun xeyrinə olan bir şeydir. Deyir, bilirəm onun xeyrinədə, amma o pis olacaq, amma yenə də deyir. Mən tanım belə deyirəm, qoy pis olmaqla, yəni daş ürəkdir. Hə, biraz soğukqanlı insanım. Soğukqanlı insanı istiqayına aşağı istəyək onda. Hə. Onda kərbizi sizin qalxan yuxarı icazənizlə və söhbətimizi yuxarıda davam edək.
mama papağan bizim ortak yerimizdə görüşü zonamız buradır. Baxma onlar necə görür? Hə, hə, balkon ki, bura eyvan kimi. Yekə balkondur da belə deyək. Aa, o bu ana kil atar tərəf o tərəfdə olur. O bir tərəfi, bir sol tərəfi görürsən. Mama gildəyir. Aa, nə gözəl fikirləşmisiniz. Hə, orada ana qalırlar, qaynana bilməsə. Onları bir sonradan tikdilər. Hamımız burada yaşayırdı. Sonra mən ailə qurmamışdan qabaq özləri üçün tikdilər. Mamamın bir deyimi var ki, ev içində ev olmaz. Ona görə ayırıb. Amma mara, yayda yaxşı, burada çox gözəl olur. Yayda biz bütün gün burada. Samavarı, simavarı burada dəndirir. Simavardır, kateldə yerlənə-yerlənə çay içmək, mandaldır. Oo, süper. Varam da kənd evlərinə də, varam da kənd evlərinə. Kim nə deyirdisin? Kənd evinin, həyat evinin öz yeri var. Özüm həyatda, həyat evində böyümüş biri kimi deyə bilərəm ki, həyat evi mükəmməldir. Məndə də heç bir blok evini dəyişməyəm. Həyat evində yaşayanlar başqa bir evdə həqiqətən də yaşaya bilmir. Bizim gitar evə nə ifa eləyə bilərsiniz bizə? Deyək ki, xanımı ofsunlamaq lazım olsaydı. Hansı ifa ürəyinizdən gəlib ofsunlayarsınız? Çayımız da gəlir, kakraz öl üstünə gəlir. Xanım elədi ki, o mahnılar adına ofsunlamaq olmuyor ki. Yox, alınmaq. Ona anca belə qırmızı, göy rəngli pullardan zaten ofsunlamaq olur. Mən uzaqdan bankomat kimi görürüm. Görürsən də nələr deyir burada, görürsən də. Gördüm, yoxsan danışdım artık, əzabət elə. Burası onun belə şeylərin arası yoxdur. Onun onki ancaq şeydir. Bu arada nəzərinizə çatdırım ki, bayağı da qeyd elədiyi kimi ifa eləməyi özü öyrənib. Heç kim öyrətməyib. Sən yazdığın mahnını oxuyun. Oo, Rufan içində mahnı da yazmışsan, nə gözəl. Tənha dönməyə yalvarıram Allaha Səni sevmək günahdırsa Rufanım Mən səni sevərək bataram günaha Sər gecə qalıram tənha Dönməyə yalvarıram Allaha Səni sevmək günahdırsa Rufanım Mən səni sevərək bataram günaha Vay, vay, vay! Bunu anladım mən nəyə görə bu xanım sizdən vazgeçə bilmir. Qəlbi qoğlan necə ofsunlamışsansa? O da mən ofsunlayım. Məcnun olub ha yollarında, məcnun olub məcnun. Ona görə də xanım yəqin ki sizin də, o deyir ki, bəyin ən çox sevən yeri deyir, o mədədən keçir ha. Yox, boş söhbət. Boş söhbətdir. Ona görə döşüyürsən də bu qədər. Boş söhbətdən yedir. O hər yeməkdə yemir. Ancaq şey gücü makarondur. Deyirəm nə pişirim makaron. Yəni, bəs olsun insan. Daşdan da yemişək nə varsa yiyərəm. Həm də əziyyət vermək istəməm. Gət, mənə üçün boş pişirdim. 2 saat doğuram oran. Nə makaron qaynat. Onu özüm də qaynada biləm. Bir dəqiqə qızlar baxıb baxılıq eləyir ki, neyini, bu İbrahimi haradan tapdı? O da haradan tapdı? TikTokdan tapdı. Sosial şəbəkədən tapdı. Necə tapdı? Bu daha onu deyə bilmərəm. Deyir ki... O video qabağıma çıxanda... Hansı video idi o? Deməli, o vaxt, haradasa 2017-2018-ci ildə hələ TikTok deyildi, heç müzikalli idi. Hərə belə akım yaradırdı ki, hamı o videonu çəksin. İbrahim də... Nəsə bir yanıltmacı deyirdi, nəsə zəri verir, zəri gərəz al. İşə hazırlaşırdı, belə nə giyinmişdin? Pagonlu. Hə, yox, pagonlu köynəyin geyinirdi. Bu videonu axtarsaq tapa bilərik indi. Yox, çox arxada da, çox. Hə, onun geyinə-geyinə deyirdi ki, indi yeni bir akım başladım, nəsə belə elə. Dedim, ha, bu İbrahim deyil. Sonra baxdım ki, hə. Sonra gör... Birbirimizdə tanışdıq var idi. Amma bu tanımışdı, mən tanımamışdı, mən görüşdə tanıdım. O da necə söhbət əsnasında, hə, mən zəngiyim tanıdım. Böyle baktım dedim abi burnu fırtıklıyor falan. Sen. Ne de o da demişti. Ne o da demişti. Vay vay vay. Ha yine o videonu gördüm orada yazmış. İkinci mende sen hediye de burnu fırtıklıyor falan. Uşa bak deliydi. Eleydi. Öyleyli öyleyli böyle. Mayın may vaxtında şey, ah kalqotka giyinirdi, dizinə qədər də şey, yufqası gəlirdi. Uzun yub, təbiyyəli mədəni. Mənim də yanımda elə qızlar olmur, daha qısa yufqa azad qızlar olur. Onun cəhə verir, heç bir nümayla vermirdim. Amma gördün, eynədim. Bax, gördün. Deyim, mən vurdum, çıxdı oyundan. Gördün, bu. Aldı da, gəldi, həyat yoldaşın oldu. Başımın tacı oldu, gördün. Hə, ben o vaxtı
deyirdi ki, mənim evlənmə fikrim yoxdur hələ, biraz belə. Sən saydığımı say. Görfələyinə. Tezə adət. 2021-in oğlan evi naz evi. İndi qızlar naz eləmir, valla heç naz eləmirlər. İndi şu qızlar, oğlanlar naz eləyəmir. Valla indi oğlanlara bəxti gətirib, oğlanlar qız, bir oğlana 18 dənə qız düşür. Seçim eləmək çox olur, biz qızlar qalmışıq. Ay Allah, oğlan necə tapaq, oğlanlar yoxdur, oğlanlar çoxsa ya uqubiyyətdə, ya da ki artıq Rufayna kimi xanımların artıq ofsunlarını qapıblar artıq, gecikmişsiniz qızlar. Görün indi neyinirsə, sosial şəbəkədə indi görün, İbo kimi oğlanlar qalıb, yoxsa yox. Hətta qaynanam da demişdi. Dedi ki, 25 yaşınız olsun, hələ balacasınız falan. Onda 21-22 yaşımız var idi. Neçə yaş aranızda fərq var? Eyni yaş. Eyni ay var. Mən yanvardayam, o sentyabrda. Ana nə dedi? Evdə anaya deyəndə ki, artıq evlənirəm. Nə dedi? Yox, belə şey yox deyə, artıq evlənirəm falan. Siz bakılılar bilmirsiniz. Onlar özü qərar verirsən, nə vaxt evlənirsən falan. Prosta ki, mən gündə bir qız gəlirdim, dedim, bir dənə qız görmüşəm. Mən də mamamla dost kimiyəm, dəhşət yaxın oldu, indirin özünə. Mama bir dənə qız görmüşəm, rədd elə, belə deyir, elə promoy deyir ki, bilirəm də sənə də, sən də Mixayalsan. Qız bir dənə xətibə dəyəcək, uzaqlaşdıracaqsan, mən qalacağım arada. O üçün bir dəfə, iki dəfə, axı bir dəfə də mama Almaniyada müalicədə idi, yazdım, Rufanə ilə yeni ildə gəncə kimi oldu, indiyə nə qədər yadımdadır ki, 2018-in yeni il ərəfələrində gəncə kimi oldu, yolkanın qabağında şəkil çəkdirmişdik. Eyni paltarlar giymişdi deməli, Rufana şiləfə qoymuşdu mən papaq, qara paltar giymişdi. Atdım mamaya, dedim, gönə qəşən qızdır falan peşməyə. Yazdı ki, mən yanvarda gələm, mən gələnə qədər bu qız olmasın. Bir kəlmə. Mən də bunu Rufanaya necə deyim, necə deyim. Axı da elə normal insan balası kimi dedim ki, Rufana, yəni mama məndə çox önəmli bir yer daşıyır, o istəmədiyini belə-belə. Başlayır ki, mən istədəcəyim özüm. Dedim, ay bala, sən onu tanımırsan, zat dirəsən, məni tanımırsan da görəcəksən. Valla, indi mən yaddan çıxmışam, indi mən yaddan çıxmışam, o əl üstündə gəzdirirlər. Yanımıza, aha. Əyləşin sizə. Neynədi? Yəni, boşum, mən belə deyək, ayrıldım. İbrahim mənim ayrılmış. Ayrıldı doğrudan, hə? Doğrudan ayrıldı. Yox, yoxdur, sürün. 3 gün süründü. Mən? Sarafət eləyim, yəni ayrıldım, məndə də belə bir şey var idi, şey ayrıldım, sürədə qutardı, o insanı bloka atırdım hər yerdən də, yəni o insan mənim yoxdur, tapa bilməsin. Boşum, attım bloka, hər yerdən bloka attım, nəsə, necə oldusa o blokdan çıxdı. Gözdə orasını mən deyəcəm. Aha. Deməli, dekabrın 31-i. Deməli, orasındır. Deyəcəm. Dekabrın 31-i çıxmışıq şəhərə, elə qəşəng gün keçirmişik də, yəni səni sevirəmlər falan. 31-i yeni ildə də, yəni biz öz evimizə, həmişə ailəmizdən bir yerdə keçirdirik, İbrahim də ilə. 12 tamamda görüntülü yığmışıq, inşallah belə eləyəndə bizimlə. Xəyallar qurulmuş. Yanvarın biri ayrıldım. Yanvarın biri sərd edim ki, ayrılıq mesajı belə. 22-ci il idi onda? 2018-də, 19-da keçən illər. Pandemiya yeni keçən il. Hə, onda da götürdü blokkatda idi, zəng edirəm blokkatı. Hətta bacımın nömrəsində blokkatı, mən də başqa heç kim bilmirdi. Yox, anam da bilirdi, amma anamın nömrəsindən yığmadım. Nəsə, sonra dedim ki... Öz aramız deyə, belə oğlanlar çox az qalıb, ana sözü ilə bax, hərəkət eləyənlər, halal olsun. Sonra 2-3 gün keçdi. Çünki mən anasız hərəkət eləmişəm, başım o qədər daşa dəyib, ondan sonra onun sözü ilə. İndi ya, indi arvat sözü ilə. Əsl, bir dənə bir söz deyəcəm, amma həqiqəti deyəcəm bu baxımdan. Çünki deyilə, əgər oğul ananı sevirsə, hörmət edirsə, o həyat yoldaşında bir o qədər də dəyər verəcək. O ananı sevməyən belə deyək də, ömür verən anamdır, ömür paylaşan yoldaşımdır. Bunun arasında anon yoxsa həyat yoldaşında seçim olmamalı. Onu deyən qızı ümumiyyətlə bir dəfəlik bay-bay eləmək lazımdır. O seçimi deyirsə, sabah üçün sənə də kimdənsə seçim qoya bilər. Ona görə bəyənib sən. Sonra nə oldu? Sonra... Ayrılıq mesajı gəldi. Ayrılıq mesajı gəldi, blok oldu. Fikirləşmədin ki, bu dəlidir, bu başına xarabdır, bu nədir mənə yazmış? İlə belə oldu, bu nədir? Fəhanə keçdi İbrahim Tahsiyyəsi mahnılarına nəsə, gizli nömrə ilə zəng elədim, onda düşür. Dedi ki, bəs anam dedi ki, mən gələnə kim olmasın. Qaynaba müalicə üçün Almaniyaya getmişdi. Hə, mən dedim ki, mən tanımır, axı, niyə elə deyir? Bir də ki, mən deyirəm ki, yəni, sırf yəni, evlənmək üçün deyək, biz birimizi seviriksə, yəni, əvvəl-axır nəsə olar, olmaz, dedi. Bu, indən ayrılmağın nə mənası var? Hə, nəsə, sonra getmişdim dırnağımı düzəltdirməyə, 3 gün sonra. Orada dırnaq ustamla danışanda dedi ki, sevirsənsə, get danış.
Hə, mən də bilirdim ki, Əmircanda yaşayır, amma bilmirəm harada. Nəsə durdum, gəldim Əmircana. Gə evinə gəldin. Yox, evini tanımıram. Aha. Hə, gəldim Əmircanda cırağı. Şüb çöllərə axtara-axtara. İyi bu, iyi bu. Nə? Hə, gəldim Əmircana, bir dənə marketə girdim. Dedim ki, dayı, bir dənə nişanlıma zəng eləyim, telefonum sönüb. Götürdüm, yığdım ki, mən Əmircanda falan yerdəyim, dur gəl. Aha. İki məhəllə o tərəfə. Hə. O da durdu, gəldi. Heç nə, üzbəyüz danışdıq, barışdıq. Dedi ya mənimsən ya qara torpağımız var. Mən görəm. Qorxdun sən də, dedim. Ön sağ ağzından gəlibsən. O şey var, klaviatura arxasından hər şey demək olur. Amma üzbəyüz olanda heç kim isə deyə bilmir. Ondan. Sada klaviatura şirə elədin də mənim. Və sənə görməmiş, göz gözə baxmayınca rahat yaza bilirdi. Böyük bir şeydir o boyda, yəni hansı qız qürurunu qırıb o boyda gələk. Yəni, o zarafat etmirəm, bu qız da gələk. O elə bir şey olmayıb, o şəraiti yaratmamışam heç kimə. Amma bir də gördüm zəmi vurub, görürəm bir dükkanlıqçı Elxan əmmə zəmi vurub. Dərəm, bu səhər sol 8-də qalmış, mənə inir bu kişi. Fikirləşirəm, mən də borcu zatı şeyləyən adam deyirəm, fikirləşirəm, bəlkə bu nəsə eləmişəm, 10 qəpi, 20 qəpi borcum vardı. Dövüm ki, hə, Elxan əmmə, bilmiyorum, Elxan əmmə qız səsində danışır. Sonra nə olur? Sonra ana ilə necə tanış elədiniz? Sonra bax. Barışdı, 10 gün sonra, elə bil ki, yanvarın 10-u qaynanam gəlirdi, qaynanam gəldi. 13-ü biz İbrahimlə kinoya getmişdik. Sonra 17-si... Oradan bir şey atın ağzı uzarıyız. O bir ayda başdı. Naradım. Hə, 17-si mən Razin'də yaşaydım. Razin'də qohumlar vardı, ora gəlmişdi. İbrahim dedi ki, gəl anamla səni tanış edeyim. Mən də ayağım. Mən də bir sünə eləmişəm. Mamam bütün nələr xoş deyir. Zatan mısın öyrətmişəm ki, yəni sana hazırlıqlı ol da, mən bilirəm. Ana, bundan xəbəri var indi, yoxsa yoxdur? Yox, yox, indi bilir. Onu da indi biləcək də. Öncə bilir, qabaqcadan özümüz dedik, pakrivat elə deyədiniz. Hə, elə hazırlaşdım, getdim qaynanam da oturmuşdu maşında. Qapısını açdım, görüşdüm, necəsiz falan. Ondan sonra bir dənə dindin, quş getdi, yəni keçdin, birincidən keçdin. İlk görüşdə ürəyinə girməyi bacardım. Bax. Sonra nömrələşdik qaynanamla. Sonra mən toya gedirdim, mənə deyirdi, qızım şəklin at baxım. Sonra şeyə baxım. Adakı, bacılarınız o da atacaq. Uzun saç gözəl qız Leyli tapılmasam, bax. Sonra bir dəfə, sonra da fevralın 9-u mənə evlərinə qonaq çağırdılar. Mən də anam mənə qoymadı. Sən fikir versək necə tarixləri yaxşı yadını saxlayın. Mən də yadım da saxlayın. Tarixləri əzbərə deyir ha. Yanvarın filan tarixi, filan tarixi, filan tarixi. Amma evdə sizin anamızın xəbəri yoxdur. Yox, anamın xəbəri yoxdur. Oğlan evində soyudu, qız evində xəbəri yoxdur. Yox, anamın xəbəri var, sadəcə. Varlığımdan xəbəri var. Amma bilmir bu qədər ki, artıq irəliləmişsiniz, ana ilə tanış olmuşsunuz, qaynana ilə tanışlıq mərasimi. Bunlar bilinmir hələ. Və qaynana mən fevralın 9-u qonaq çağırdı ki, baldızım da evlidir artıq, 11 ildir, onu da çağırmışdı. Dedi ki, qonaq gəl bizə, mamam da dedi ki, ya bana nə işin var oğlanın evində indidən, heç nə yox, üzü yox, bir şey yoxdur. Tıpıq bərdəli də, Mən də gizlincə gəldim. Bacım. Bu arada qaynanamla ilim də bürcüm deyilmiş. Nə ilisiniz, nə bürcüsünüz? Sıçan, oğlaq. Oğlaq. Hə, və gəldim, bacımla gəldim. Bacıma dedim ki, 11 deyim mən, gəl gedək. Nəsə, gəncliyim oladı ilə çıxdıq, gəldik bura. Mənim bacımın qrup yoldaşıdır. Hə, qaynatama da bacısını qrup yoldaşı olaraq tanıtdıq. Bizdə də bilmən bilirsiniz ya, yox, evə gələn yad qıza bacı deyirlər axı. İbrahim də bacı Təsəvvür edin, buna bacı deyirəm. Heç nə, sonradan qardaş da heç nə tutdu. Sonra İbrahim dayısının yoldaşı da buradaydı. Mən görən kimi dedi ki, qaynamadı Layla. Dedi, Layla gəlinindir. Ay, mən utandım. Rəng aldı, rəng verdi. Hə, rəng aldı, rəng verdim. Amma ürəyindən də oldu, belə yaxşı gəldi, belə atdan-atdan gülürdüm. Ondan sonra qaynamla anamı tanış elədik apreldə. Aprelin 13-ü idi onda. Bütün xanımlar mən bilən heçilik yoxdur, xanım olmaz. Yox, yox, aprelin 13-ü hələ qaynanamla... Aprelin 13-ü mamana gündür. Hə, 13-ü deyildi onda. 14-ü falan idi. 9-ü. Yox, 9-ü sonra. Sizin anamızın adı günü, yoxsa qaynanamızın adı günüdür? Anamın. Anamın nədir? Qaynanamın. Qaynanamızın adı. Anadır, o da ikinci anadır. Onun sonra da mama deyirəm. Əslində İbrahim deyil, qaynama nə ana, mama falan demirlər. Adı Lalədir, Laluska deyirəm. Hətta nəvələri belə. Saçı sarı düzə zat deyirəm. Nəvələri də Lalə, Laluş belə deyir. Mən bilmirəm, deyə bilmirəm. Hələ indi-ində mamaya öyrəşib, əvvəl Lalə xanım. Lax, dedim, qoz at çəkək, əvvəl mamaya müraciət elə. Biz öz aramız deyil, darıxmazsınız evdə yəqin, yox. İbrahim çox maşallah, əyləncəlidir. Qaynatam da elə insanlardır, ümumiyyətlə.
Mən əminəm ki sizin davanız olanda da zarafata salıb keçirsiniz deyə söhbət. Heç olmur. Ümumiyyətlə Allah göz dəyməsin. Güləcə sizə 6 ayda bir dalaşmamış. 6 ayda heç dalaşmamış. Amma nişanı olanda çox dalaşmış. Anda sağlaşmış o belə. Əlbəttə sözlə dalaşmamız olmuyor. Qısqancılıqlar çox olardı yəqin ya. İbrahim boylu buxunlu oğlanı niyə qısqanmayasan ki? Şokolad kimi oğlanım, ata az bata ilə. Ya İbrahimin o vaxtı dostlarda vardı kız dostlar. Ay Allah, mətnə çox çəkdilər. Niye o çektiler? Niye ne? İbrahim'i ben görebilmirdim. Ancak dostlarım o falan yere getirdim. Aparmadı sen. Yani, ben yazmaktır. Onların onunla ben yazmak. İndi o dostlar var yoksa artık yoktur. Yoktu. Aile burana kadar. Toya kimi sen kişmesin, toydan sonra düzelir. Heriye kadar mevzu olur. Yok, heri de yok. Heriden de kabak uzaklaştırdım. Çünkü evcil hayatımda bir kadın var. Siz uzaklaştınız yoksa? Ben uzaklaştım. Yok, ben size ne diyeceğim? Ben neyinirdeyim? İndi kızlara da tüy olsun. Mən heç nə demədim. Diqqətiniz var burada olsun. Rufanə sizə gözəl bir dənə tövsiyə verəcək. Mən heç nə demirdim. Yəni deyirdi dostlarımla görüşəcəm, filan kəslər, filan qızlar şəkilləri də olurdu. Özüm atırdım, özü də hə, hətta ad günündə, yox bir dəfə mən də storiesini gizlətmişdim, indi başqa fotosu. İndi özünüzü söymüşsünüz ki, mən niyə atırdım onu? Ya, uşaqlıq idi deyirəm, peşmançılıqlarım var. Hətta ad günündə mən oturub gözləyib, hazırlamışam, gözləyirəm, gedib dostlarımla qeyd eləmişdi. Nəsə, belə bir şey, mən heç nə demirdim. Qızdan necə uzaqlaşdırdın? Bax, qız xanımla bir dəqiqə oturdu. Yox, heç nə demirdim, amma üzüldüyümü də bəlli eləyirdim. Yəni, görüşənə gördüm İsmail, necəsən? Böyle, gedirdiyi yolda elə bir ölüyü yandan görəm. Artıq, bir siz necə olurdum? Artıq üzə 2-3 aydan sonra o dostlarla görüşüb gəlib, biz görüşmüşük. Mənim gözümdən yaş axır, silirəm bu adamı. Heç nə, göy heç nə olmayıb, amma görür. Mən də onda metroya minirdi özü yaxın. Onda sonra da dedim, əşk, sən nə var? Gedim hamısına bir-bir yazdım. Kişada, mən Rüfaniyə seçdim, uzaqlaşım mənə. O sən də orada qəlbi yumuşaldı. O, ondan sonra bir dənə gülməyə gülürdü. Belə-belə göz yoxsakən qız. Qəhqəhə çəkib gülürdü metroda. Yəni ki, heç nə demirdim də. Timsah gözyaşları itdi. Timsah gözyaşları itdi. Ya da soğanı belə cibindən çıxartdan, sən gələ lazım deyirsən. Görürsən də. Amma yenə də olsun, görün, olsunlar da sənə. İnandın da, hər nə elədi, inandın da. Mən çox şey eləyib Rüfanə, həqiqətən. Çox şey də dəyişib, həm düşüncə tərzimdə. Yəni, mən bu indi İnstagram işlədir ya. Əslində, bu 3-4 il bundan qabaq ki, İbrahim, nə heç özünün şəxsi İnstagram olmamalıydı. O dərəcədə. Yəni, WhatsApp uzadı, nəzarət altına uzadı. Sonradan elə dəyişmək dəyişdi ki, həmin özü psixologiyam qutar, bax, psixologiyama elə gözəl təsir elədi ki, alt üst eləyib qoydum. Alt üst eləyib. Bax, bu Rufi bu necə yarandı? Bu güclü sosial şəbəkə necə yarandı ki, siz bir arada? Deməli, İbrahimin özünün TikTok səhifəsi var, TikTok çəkirdim, mən də özüm TikTok çəkirdim. Sonra birinci bunun dostları falan var, deyir ki, münasibətimizi heç kim bilməsin. Nəsə, özü mən mamasından tanış olundan sonra götürdüm, videomuzu paylaşdım. Hamı yazdı, nə? Yəni inana bilmirik, ha belə o qız yazdı, bu qız yazdı, dəqiqdi, nə bilim nə. Qızlar yazırdı. Hə, yazır, İbrahim Allah bəlavı versin. Hə, ondan sonra dedik ki, özümüz səhifə açaq özümüzə. Mən ümumiyyətlə səhifəmi sonra bağlamışdım, nişan, yox. Səhifəmi bağladım, biz ayrılandan sonra səhifəmi tamamilə bağladım. Özdə mənim səhifəm İbrahiminkindən çox idi. Onda 2000 izləyicisi vardı, mənim 14-15 min izləyicim vardı. Çatım mənim 2000 ilə çatmadı. Hə, sənkidən hamısı qız idi. Hə, də deyirəm nə. Hə, ondan sonra dedi ki, bir yerdə səhifə açıq. Bir səhifə açıq. Mən dedim ki, adımızın baş hərflərindən bir şey eləyək, nə bilim, İbru eləyək, nəsə, dedi ki, yox, Rufibo eləyək. Dedim, İbru nə yox, bir Ebru. Mən də dedim, Rufibo nədir falan, elə. Alışdınız, dil alışdıq. Yox, deyil mənə, elə bir it adıdır, Rufibo. Rufibo. Amma öz aramızı maraqlı bir şey fikirləmişiz, hə. Bizdən sonra yarandı bu ad, məsəl üçün, cütlüklərdə bəzi cütlüklər var ki, olardı. Qısaltma bizdən sonra yarandı. Məsəl üçün, mən İnstagrama girəndən... Yox, mən İnstagramı tanıyandan, məsələn, Asya Fuad var. Asya Fuad, onu bir şey eləməyiblər, Asko eləməyiblər ki. Bizdən sonra, məsələn, bəzi cütlüklərə görəm, məsəl üçün, necə deyim ki, Kuralın T-sı, mənəm, Ağamirin A-sı, belə bir şey. Ağamir nə idi? Cütlük səhifəsi deyirəm, Ağamir. Amma öz aramızın sosial şəbəkələrdə hal-hazır cütlüklər çox gözəl formalaşır və burdan da biz izləyən izləyicilərdə vurgulamaq istəyirəm ki, həqiqətən də sizin həyat tərziniz, tanışlığınız, yaşamınız artıq sizi izləyən izləyicilərə maraqlıdır. Əlbəttə, sizi izləyən artıq uzun müddətli followerləriniz bilir bu hadisəni ki, həyat hadisəniz necə baş verir, həyat necə gedir. Ola bilə biz nəsə deməmişik, onlar tamamlayır.
Amma onların arada onlara bu maraqlandır. Bu birlikdə vloqlar çəkirsə, roliklər hazırlayırsınız. O gündəlik həyat tərzinizdən mi yerli gəlir, yoxsa bəzən olur ki, özünüz fikirləşirsiniz ki, hə izləyicimə bu maraqlı ola bilər. Gəl bunu deyək. Gündəlik həyat tərzimizdən. Biz aldatmırıq. Nə var o? Özümüz necə isə olur. Ona görə artıq sevirik. Heç nə eləmirik. Məsələn, ən çox bizdə alış-veriş videoları çəkirik. O da mən təmiz, belə deyim, təmizlik xəstəsiyəm deyim, necə də belə. Gedirəm məsələn bir dənə domestos almıram, 3 dənə alıram, nə bilim. Sınıyırsan, sınaqdan keçirirsən, yoxlayırsan. Hə, sonra paltar yuyanda mən paltarı çıxardıram, iyiləyirəm, iyi gəlməsə onu bir də yuyuram. Ona görə axtarıram ki, yaxşı iyi gələn bir paltar şey. Paltar çıxarda evi iyi bürüyür, deyir, mənim burnuma gəlmir. Gəlmir. Hə, onun çox alıram. İbrahim deyir ki, məsələn də bu ay ad günü var, ora pul yazdırmalıyıq, nə bilim toya gedəcəyik. Ay bala, niyə xərcləyirsən bu qədər pulu? Bir gün qalmış dedi, İbrahim, filan toy var ha bunu, dinam mənə sormaq. Amma heç nə də demirdi, amma deyir, yaxşı götür. Çox bədxərcdir. Yox, mənim bədxərcdir. Əslində İbrahim bədxərcdir. Dəhşət bədxərcdir mənə, mən pul almamsın, verəmək. Mənim arxada pulun olmasa heç vaxt xərcləmirəm. Amma İbrahim son qəpinə kimi xərclən insanı da var. Onun görə maaş Hə, evin deyir bankı əmanətlər xanındadır. Valla, indili gün görürəm mən. Yoxsa elə cavan vaxtı, subay vaxtı elə pulu maaşı alırdım oradan 2 gündən sonra gəldim mama mənə pul verdi, baba mənə pul verdi. Pul qalmırdı. Hara gedirdi pul da xəbər olmurdu. Valla gedir, hara gedirdi bilmirəm. Onda yəqin pulun o vaxtı ruzu bərəkəti yox idi. İndi ruzusu var. Maşallah. İndi çünki pula axı xanım əl dəyir ona. Hə. Xanım əl dəyən pula ruzu bərəkət də bol olur, yox? Həm də ədəbə çox gəlir xanıma. Əslində sizinlə keçirdiyimiz bax bu yayım nə yalan deyəcəm. Bu günə kimi çəkdiyim bütün bu bloqerlər içərisində ən çox dedim ki, bu günə kimi çəkənim isə xanımlar aktiv olurdu. İkinci bəlli ki, həqiqətən də çox aktivdir. Və hətta bu aktivliyi çox bəyənirəm. Çünki sosial şəbəkələrdə insanlar da və onu sevən cütlüklər də, izləyən izləyicilər də bunu bəyənir. Arada baxılığını tutmur xanımlar inboya yazanda. Yox. Ya. Çünki nə deyim, tanıyıram. Həyat yoldaşı mənim də qutardıq etdi də. Əsas mənimdir də qutardıq. Yəni peçatı möhürü. Həm də mən elə deyirəm axı, indi onlar yazsınlar, durun. Mənim həyat yoldaşım olurlar. Yazanlar məsələn, buna əli çatmayan mənə yazır. Mən yazır ki, Rüfanə xanıma belə bir şey eləmişəm, yazdım ki, tanımıram mən. Həm də İbrahim mənə demək olar ki, hər şeydə kömək eləyir də. Yəni sosial şəbəkədə cütlüklərin çoxsunu tanıyırsınız da, heç birində yəni kişi tərəf bu qədər aktiv, belə kömək eləmir ya da özünün başqa səhifəsi olur. Amma bizdə elə deyil də, bizim bütün şəkillərimizdən tutmuş hamısı İbrahimin ideyası olur. Mən daha soyuq qalıyam o. Məsələn, ətrafımızda indi kim varsa İbrahimin sayəsindədir. Hansı cütlüklərlə dostluq eləyirsən hazırda? Ümumiyyətlə, dostlarınız ətrafında cütlükdür, yoxsa tək subay dostlarınız var? Çox deyə, adat düşü kimisə deməli, sonra imzələyirəm. Əlbəttə ki, masamızın ən dadlı, ən ləzzətlisi yağımızdır ki, bu da Beskovun əsil kərə yağı. Mən bu yağı çox sevirəm və buradan hər kəsə də tövsiyə edirəm. Evlilik bəs təklifi gələndə xüsusi bir təklif olmuşdu mu, yoxsa? Nəsə, orasından keçməyim. Yox, keçin. Deməli, ilk dəfə 2019-da... Bundan gəlsin, damat deyil, nə eləyir, mən üçünü eləmişəm. Sevgililər günündə... 3 dənə təklif bir də eləmişsiniz. Sevgililər günündə elə bil ki, İbrahim iş yerində Nejavika'dan üzük düzəltmişdi. Belə alyans kimi. Nə bunu belə bir şey? Hə, belə bir şey. Onu özüm düzəltmişdi. Hə, öz düzəltmişdi. Gətirdi onu mənə hədiyə eləyəndə evli təklif elədi. Onu eləm, heç kim görmədi. Biz onun cəmatının içində... Çəkmək lazım idi. Çəkmək lazım. İşıqlandırmaq lazım idi. İkincisini deyim, mən laf gülməlidir. Deməli, mən işdən gəlirəm, işdən sağda 6-da gəlirəm. Onu da işəmsən hə dedin, yoxsa hə demədin? Hə dedin. Hə, çoxdan hə demişdi. Çoxdan hə demişəm. Onda o birisi də mən işdən gəlirdim, bacımın da xəbəri var imiş, əlində gül, durub qapımızın ağzında. Qonşularımız da bizim yoxdur, biz də nalaşdırılıq, təzə tikirmədik. Yine də heç kim görmədi. Bu lazımdır, kimsə görsün. Durub qapımızın ağzında. Mən də zəhləm deyirə şeydən. Heç çəkmirdi, ictimaiyyətləşdirmədi. Hə. Yox, çəkinmişdi, bacım çəkmişdi, sonra bacımdan bir 50 manat, 100 manat verdim, çəkin bilmədi. Üçdə yekun, atalar üçdən deyib də. Üçdə də heç nə, adi. Yolda gördüm, maşından gördüm. Maşındaydı o keçim. Dedim, Allah, sən çoxlamışam. Hə, üzük. Da bunu da yox demədə.
Onu baxalı idi gecə. O da yoxdur məndə artıq. Amma o da ictimaiyyətləşdirmədin, deyilmiş. Yox, o elədim, siftafordaydım, nə qədər maşın zadı var. Yox, yox. Zamanat gedir, nəsə danışır, belə güllü bəzəkli, onu videoya çəkir. Əşi, zamanat çox şey. Zamanatın ortasında belə hamı zamanat ona eləyib, yaxşılarına elə, sonra da boşanırlar. Amma nə eləmədən, hələ də ailəmə sadiqəm. O da yeni idi, hələ sosial şəbəkələrin bir... Nə deyirəm, deyir ki, bizim xoşbəxtliyə əsasındır. O bizlə xoşbəxt deyil. Bizim toyumuzda karantin vaxtı oldu. Dərdimiz biriymiş. Onu da dedim ki, İbrahim, görsən hamı toy oldu, bizim toyumuz normal. Hər gün dalaşırdı o da, hər gün. Gəlinliyib, mən içəridə olmadım da. Dedim, kəş mən də olardım, nə bilim, evdən çıxardım yaxşı. Biz də elə bil ki, qorxa-qorxa da. Ki, balaca, çünki karantin qaydalarına uyğun olaraq. Karantin qaydalarına uyğun olaraq elədik. Bəs dedim, kəş bizə də belə olardı, hey olardı. Dedi, bax. Səs küylü maşınlar yığılardı. Səs küylü maşınlar olmadı. Yox, bizim maşallah nişanımız, nicah partimiz belə deyək. İndi uşaqlar Allah şahididir. Uşaqlar Allah şahididir, dostlarımız. Yəni, hələ də deyirlər ki, yəni, min dənə toya dəyər. Adicə nicah partisinin birəndə bizədir. Hansı partidən yığılmış xüsusi bir video varmı? Doğrudur səhifəmizdə. Var. Onu da mənə göndərərsiniz. Onu da paylaşarıq. Görək ki, o partidən sonra cərmələmizi. Bizə öyrəşmişsiniz. Normal bir şeydir. Cərmələnməsəyə nəsə boşluq olacaq o partidə. Mən bir başa düşdüm ki, bu karantin dövründə dövlətin büdcəsini siz doldurmuşsunuz. Bəli, bəli. Mən ad günümdə cərmələndim. Bizə gördülər, pulumuz qutardı, bizə karantin yığışdırdılar. Biz evləndik. Gəldim evə, səhərsi günü xəbər çıxdı ki, toylara icazə var. Səhər üstü mənə necə durguzu, toyun səhər. Bir toylara icazə edirəm, mən gedib evlənər günü. Gördüm, restoranla danışanım evlənər. Deyir, bir dəyə deyir, Zərifə bir dəyə, bir dəyə. İmkanı olsa eləyər, and ol Allah bunu eləyər. Eləyər, eləyər. Mənim xoşum gəlmir, mən baxım bunu belə deyib ki. Artıq bu evə gəlmişəm, sən məncə mərak. Deyir, siz Ülü Fatiməkədə 3 ildən sonra bir də toy eləyərsiniz. Onlarda klip çəkilir. Klip çəkilir, amma özü qızmışdı. Ürəyindən keçən toyu bir də elədi, öz işində. Artıq özü istədiyi kimi elədi. Düz mən, siz necə, adət ənnələrimizin çox söyləmədiyi belə, onlar ürəyində qaldı. Qaynan boşqaq qoymadı, sındırım evə gələndə. Gör nə edirsən, deyəndə inşallah bir illiyimizdə, illiyimizin nə vaxt tamamlanacaq? İyunun 20-si. İnanın, indi o vaxta qədər hələ ki pandemiya bilmirik olacaq, onu olsa da onu dəymək. Onda uşağın 40-ını gəlir. Onda uşağımızın 40-ını gəlir. Mən elə şey qurmuşam, plan qurmuşam ki, yəni yol yoxdur. Artıq xərc olmaz. Ama Bakılıyam, değil mi? Ədə qədəşdir, Bakılıyam. Nə də eləsək, fırladıq, yenə də özümüzü uyğun bir səhəfi gətirəcək. Həqiqətən də çox xoş oldu sizlə tanış olmaq. Ümid edirəm ki, bu bizim axırıncı, yox, axırıncı görüşümüz olacaq. Çünki düşdükləri hər dəfə deyirəm, görüşlərimizi mütəmadi olaraq artıq planlayırıq və bundan sonra hələ İnşallah Novruz bayramı üçün cütlüklərlə bağlı çox mükəmməl bir planım var. Sizi də o plana daxil edəcəm. Elə olar, ev olacaq, maşın olacaq. Gözəl, gözəl. Gönlüyün üzəndə orada. Ev də var, maşın da var, amma çox olmağı pis görür ki. Pis olmağı, çox, ki, az olmasın, çox olmağı heç də pis deyil. Ona görə çox sevindim sizi tanışlığıma. Bundan sonra həmişə süfrəniz, ruzunuz, bərəkətli bol olsun. Biz Bakılılar qonaq sevərik deyənə deyirəm ki, qonağınız çox gəlsin. Və gələn zaman ruzunu özü ilə gətirsin. Yəni ruzusuz gəlin. Ruzusuz qonaq gəldi, qapını çarşıdan qapısını vurun, başına yola salın, getsin. Ancaq ruzunu bərəkətli qonaqlar evinizə gəlsin. Bəd gözdən, pis gözdən uzaq olasınız. Evinizdə də həmişə xoşbəxt uşaq sədaları gəlsin. İnşallah balaca balanız da dünyaya gələr, gəlməz. Onu da gəlib bir dənə xalası da bir göz mıncıqsını taxar icazənizlə. İnşallah, əlbəttə ki, icazə sizin də evinizdə vaxt edilir istəyir. Bugünlük bu qədər deyirik, dostlar, sizinlə sağollaşıq. Yenə də Late Breakfast-da mən Firo Cəllə və bəq, əlbəttə ki, kamera arxasında veçinə daim edir. Ac qalan mənim yaradıcı heyətim. Sizinlə sağollaşıq. Növbəti yayınlarda görüşmək ümidi ilə. Oğlanların torbasını tikirəm, o bir oğlan. Oğlanlar bir oğlan. Oğlanlar bir oğlan. Oğlanlar bir oğlan. Baş ver, evdə qalan mənəm, mən nə yaxşı deyəm. Bir axam elə düşdü arxamda ki, o yudu ağac əli məsəsi gətirmişsən. Həyəcanlandı. Yox, indi işdəki uşaqlar yadmaşı, hə, lapuq, pavuz taşıysan, başına vururlar. Onu canlandırdım, o pləkanı düşəcək.